Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcəyik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Koç. Bugün təxribatlara boyun eğmemek xüsusilə çətin olacaq. Ancaq bunu bacarsanız bir çox xoşa gəlməz anlardan qaça və başqaları ilə yaxşı münasibətlər saxlaya bilərsiniz. Xırda anlaşılmazlıqlara fikir verməməyə çalışın, başqalarının səhvlərindən narahat olmayın və ən qısa zamanda öz səhvlərinizi düzəltməyə çalışın. Müzakirələrə və izahatlara vaxt itirmədən tez hərəkət etmək, tək başına qərar qəbul etmək bacarığına ehtiyacınız olacaq. Gün alış-veriş üçün çətin ki, uyğun olsun, düzgün şeyləri seçmək çətin olacaq, lazımsız əşyalara pul xərcləmək riski ilə üzləşəcəksiniz. Amma bir çoxları bugün gözlənilməz hədiyələr ala bilər. Buğa. İş yerində mübahisələr olacaq. Çox vaxt onların səbəbkarı siz olacaqsınız. Günün ilk yarısında xırda güzəştlərə də getmək istəməyəcəksiniz, amma ikinci yarıda nəzərə çarpacaq dərəcədə mülayim olacaqsınız. Ciddi maliyyə məsələlərinin müzakirəsini təxirə salmaq daha yaxşıdır. Çətin ki, hamını sevindirəcək həll yolu tapa biləsiniz. Ancaq şəxsi münasibətlər çox ahəngdar şəkildə inkişaf edəcək. Yaxınlarınızla ünsiyyət sevindirəcək, sizin üçün əziz olan insanları daha yaxşı başa düşəcəksiniz. Xoş sürprizlər və hədiyələr mümkündür. Əkizlər. Səbr etsəniz və heç kimdən kömək gözləməsəniz, biznesdə uğur qazanacaqsınız. İntuisiyanın göstərişlərini dinləməyə dəyər, onlar məqsədinizə tez çatmağa kömək edəcək. Ancaq başqaları yaxşı niyyətlə versələr də məsləhətlər faydalı olmayacaq. Şəxsi münasibətlərdə təşəbbüsü ələ almaq üçün yaxşı gündür. Əvvəllər yola getmədiyiniz insanlarla yaxşı münasibət quracaqsınız. Yeni tanışlarla münasibət qurmaq asan olacaq. Ən yaxşı keyfiyyətlərinizi dərhal görəcəklər. Hərçəng. Asan uğurlar gözləməyin. Çox şeyə nail olacaqsınız, amma bunun üçün çox çalışmalı olacaqsınız. Tanış işlərlə nisbətən tez məşğul ola bilərsiniz, lakin yeni vəzifələrin həlli uzun çəkə bilər. Müttəfiqlərinizi diqqətlə seçmək vacibdir. Tərəddüd etmədən vədlər verən insanlara etibar etməyə tələsməyin. Biznesdə bir az fasilə mütləq sizə fayda verəcək. Günün ikinci yarısı yaxınlarınızla ünsiyyət, ailə məsələlərini müzakirə etmək üçün xüsusilə əlverişli olacaq. Şir. Bugün hər hansı xırda hadisələrdən narahat ola bilərsiniz. Əgər işləriniz plana uyğun getməsə, narahat olmayın. Ulduzlar sizin tərəfinizdə olacaq, ona görə də ciddi problemlər yaranmayacaq. Maraqlı biznes imkanları açılacaq. Nəyə qadir olduğunuzu göstərmək şansınızı qaçırmayın. Bugün özünüzü düzgün aparsanız, tezliklə çox cəlbedici təkliflər alacaqsınız. Bugün pis vərdişlərdən imtina etməyə çalışın, onlar sizin səhhətinizə xüsusilə pis təsir göstərir. Ancaq müalicə prosedurları təsirli olacaq. Qız. Günün əvvəlində mövcud vəziyyəti düzgün qiymətləndirmək, başqalarından nə gözlədiyinizi başa düşmək asan olmayacaq. Bu zaman ən ehtiyatlı insanlar da xəyallara qapılacaq və əslində nə baş verdiyini anlamağa çalışmayacaqlar. Tədricən müsbət tendensiyaların təsiri artacaq, əhvalınız yaxşılaşacaq. Günün ikinci yarısı son zamanlar çox müzakirələrə səbəb olan suallara cavab verəcək. Sevdiklərinizlə və yeni tanışlarla ünsiyyət qurmaq nəzərə çarpacaq dərəcədə asanlaşacaq. Axşam ailə tədbiri və ya mehriban ziyafət üçün münasib zamandır. Videonun davamı ikinci hissədədir. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.